Diş ağrısı insan vücudunda en şiddetli ve en çok narahat eden ağrılardandır. Her insan diş ağrısından az ya da çok eziyet çeker. Uzun iller ərzində bize yönlendirilen suallar arasında diş ağrısını necə azaltmaq olar sualı en çok verilen suallardandır. Ve pasiyentler xüsusilə en təsirli ağrı kesici dermanlar ile maraqlanırlar. Bugün herkese lazım olabilecek diş ağrısının azaldılması mevzusu ile ve bunun için istifade olunabilecek ağrı kesici dermanlar ile əlaqəli bildiklerimi ve təcrübəmi kısa şekilde bölüşeceğim. Dikkatiniz bizde olsun. Stomatolog Fərid Zeynalov 1999-cu ildə Türkiyədə dövlət təqaüdü ilə təhsil aldığı Ankara Universiteti Stomatologiya Fakültəsindən məzun olub. Amerika Stomatoloji Assosiasiyasının ilk Azərbaycanlı üzvüdür. 90-dan çox kongres, seminar və kursda iştirak edən Dr. Zeynalov 14 Beynəlxalq Stomatoloji Elmi Cəmiyyətinin üzvüdür, 60-dan çox diplom və sertifikat sahibidir. Kaliforniya Stomatoloji Assosiasiyasının xüsusi proqramının rezidentidir. Hal-hazırda Dental Expert Stomatoloji Klinikasının baş həkimidir. İlk öncə onu mütləq bildirmək istəyirəm ki, sadəcə diş ağrısını azaltmaq və ya bir müddətlik kəsmək dişdəki problemi qətiyyən həll etmir və təbii ki, ağrıyan diş mütləq müalicə olunmalıdır. Ağrı varsa demək ki, problem var. Problemi isə göz ardı edilməməlidir və daha böyük fəsadların qarşısının alınması üçün həkimə müraciət etmək şərtdir. İzah edəcəyim üsullar, məsləhət edəcəyim dərmanlar ancaq qısa müddətinə ağrının azaldılması üçündür və qətiyyən müalicəni əvəz etmirlər. Ayrıca, məlumat verəcəyim dərmanlar reseptsiz satılan dərmanlar olduğuna baxmayaraq, onları qəbul etməkdən əvvəl mütləq həkimlə məsləhətləşmək lazımdır. Adlarını çəkəcəyim dərmanlar həkimin müayinəsindən sonra təyin olunan dərmanları əvəz etmirlər. Zəhmət olmasa bu məqamlara diqqət edin. Ümumiyyətlə, diş ağrısının ən tez və ən effektiv kesən dərmanı stomatoloqdur. Həkimə müraciət etməkdən əvvəl qısa müddətliyini ağrını azaltmaq üçün dərman istifadəsindən daha faydalı üsul ağrıdan dişin təmizlənməsi və beləcə ağrıya səbəb olan mənfi təsirlərdən qorunmasıdır. Əksər hallarda bunu etmək, həkimə müraciət edənə qədər ağrının kontroldə tutulması üçün kifayət edir. Ağrı olan bölgəni adi diş pastası ilə fırçalamaq və ilıq su ilə təmizləmək ağrını tam kəsməsə də əhəmiyyətli dərəcədə azalda bilər. Problemlərin tam həll edilməsi isə stomatoloqun işidir. Bəzi media resurslarında həkim olmayan insanların zərərli məlumat verilən videolarında və səhv məlumat yayan sosial şəbəkələrdə tövsiyə edilən üsullardan istifadə etmək nəinki ağrını kəsməyəcək, əksinə, problemi daha da pisləşdirəcək və ağrını artıracaqdır. Ağrıyan dişin üzərinə nə isə qoymaq, ev şəraitində bitki əsaslı məhlullar hazırlamaq və s. bunun kimi səhv üsullardan istifadə etmək qətiyyən məsləhət deyil. Tək ideal ağrı kesici yoxdur. Seçim hər zaman fərdi edilməlidir. Ağrının növündən, şiddətindən və müddətindən asılı olaraq müxtəlif növ ağrı kesicilər istifadə oluna bilər. Dərmanların istifadəsi üçün ən vacib prinsip maksimal effektivlik və təhlükəsizlikdir. Kombinasiyalı yanaşmalar optimal ağrı kesilməsinin təmin edilməsində ən yaxşı yoldur. Müxtəlif növ preparatlar müxtəlif növ ağrılara fərqli təsir edirlər və insanların dərmanlara qarşı individual reaksiyaları var. Bunun nəzərə alaraq, çox sayda elmi araşdırma göstərir ki, ən təsirli ağrı kesici effekti bir neçə fərqli preparatın kombinasiya edilməsi verir. Yəni, tək dərmanda 2-3 fərqli maddə olduğu halda, bu dərmanların tək-tək qəbul edilməsindən daha güclü təsir göstərilir. Bu növ preparat kombinasiyaları arasında hal-hazırda stomatologiyada ən effektiv və təhlükəsiz
Asetaminofen, yani parasitamol ve ibuprofen kombinasiyası sayılır. Həm ciddi kliniki araştırmalar, həm də pasiyent rəyləri məhz bu kombinasiyanı yüngül və orta dərəcəli diş ağrılarına ən təsir edici vasitə olduğunu təsdiqləyir. Müxtəlif marka adları ilə satılan bu dərmanlar dünyada ən çox satılan ağrı kesicilərdir. Təəssüflər olsun ki, bizdə bu növ kombinə edilmiş, yəni eyni vaxtda eyni məqsədlə istifadə oluna bilən təsir edici maddə qarışımı ihtiva edən dərmanlar çox azdır. Bunlardan İbumol və Türkiyə istehsalı olan Fariktan məsləhət görə bilərəm. Qeyd edim ki, bu dərmanlar ancaq yüngül və orta dərəcəli ilkin iltihabi olmayan diş ağrılarında kömək edirlər. Şiddətli, təkrarlanan və iltihab ilə müşahidə olunan ağrılarda mütləq müayinə və rəngəndən sonra ancaq həkim tərəfindən təyin olunan dərman vasitələri qəbul edilməlidir. Bir başqa güclü ağrı kesici effekti olan kompleks preparat, yəni bir neçə təsir edici maddə ihtiva edən dərman vasitəsi Piralgin Neo'dur. Daha uzun müddətli təsirlə yanaşı, daha dərin bir sakitləşdirici effektə malikdir. Xüsusilə gecə ağrılarında məsləhət görə biləcəyim dərman vasitəsidir. Amma kardioloji dərman vasitələri ilə birlikdə ya da hər hansı bir xroniki xəstəliyi mövcudluğunda qəbul edilməsi ancaq həkim konsultasiyasından sonra olmalıdır. Mütləq qeyd etməliyəm ki, mən hər hansı bir şirkətin dərmanlarını reklam etmirəm. Heç bir anlaşmalı və ya tanıtım məqsədli məlumat paylaşmıram. Verdiyim məlumatlar qarşılığında hər hansı bir maddi və ya mənəvi mükafatlandırılma almıram. Verdiyim bütün məlumatlar sadəcə marifləndirici məqsədlə daşıyır və adı çəkilən dərmanlar, dərman vasitələri reseptsiz satılan dərman vasitələr qrupuna daxildir. Təəssüflər olsun ki, qəbul edilən dərmanların təsir etməyə başlaması müddəti 1 saatdan tez deyil. Yəni, hər hansı bir dərman olunduqdan sonra ancaq 1-2 saat sonra ağrı kesici effekti başlayır. Çünki dərman mədədə əriməlidir, daha sonra bağırsağa keçməlidir və orada həzm olunur. Olunduqdan sonra qan dövranına qatılmalıdır. Təbii ki, bu vaxt alıcı bir prosesdir. Amma hal-hazırda tez əriyən və daha tez əmilən həplər istehsal olunur. Bunlar arasında həmçinin ağrı kesicilər də var. İnyeksiya şəklində verilən dərmanlar bundan çox daha tez təsir edirlər. Amma onların istifadə edilməsində bəzi məhdudiyyətlər var və sadəcə həkim nəzarətində olmalıdır. Suda tez əriyən və mədə bağırsaq sistemindən daha tez əmilərək normal həblərə görə daha qısa müddətdə ağrı kesici effekt göstərən rapid, yəni sürətli kateqoriya dərmanlar ağrını daha tez aradan götürmək üçün nəzərdə tutulublar. Bunlar arasında Xefakam Rapid və Voltaren Rapid və xüsusilə də Feldenflash preparatlarını qeyd etmək istəyirəm. Dilin altına qoyulan Feldenflash həblərin təsir etməyə başlama vaxtı çox qısadır və diş ağrılarında çox yaxşı effekt var. Təəssüflər olsun ki, bizim apteklərdə bu preparatı tapmaq həddindən artıq çətindir. Rapid növü dərmanların qəbulunda diqqət edilməsi vacib olan məqam başqa preparatlar ilə qarışdırılmaması və mədə bağırsaq problemləri olan şəxslərin bunlardan istifadə etməməsidir. Ümumiyyətlə, yenə təkrar edim. Adı çəkilən bütün dərmanların qəbulundan əvvəl həkimlə məsləhətləşmək yaxşı olardı. Xüsusi bir mövzu isə hamilələrin qəbul edə biləcəyi ağrı kesici dərmanlardır. Əvvəlcə onu bildirməliyəm ki, hamilələr hər hansı dərman preparatlarını həkim təyinatı olmadan qəbul etməməlidirlər.
Stomatoloji problemler olduğunda adeten stomatologlar pasiyenti müşahidə edən ginekologlarla məsləhətləşmədən sonra həm müalicə prosedurlarını, həm də dərman preparatlarını birlikdə təyin edirlər. Hamilələrin təhlükəsiz və güvənlə istifadə edə biləcəyi ağrı keçici dərmanlar var, amma tibbi qaydalara uyğun olaraq onların adlarını bu videoda çəkməyəcəyik. Mən etik prinsiplərə əsaslanaraq müayinə və konsultasiya olmadan hamilələrə hər hansı bir dərmanın təyin edilməsini düzgün hesab etmirəm. Ümumiyyətlə, hamiləlik və stomatologiya mövzusuna aid ayrıca bir ətraflı videomuz var. Onun linkini bu videonun altında qeyd etmişik. Stomatologiya mövzusunda əlavə məlumatı bizim saytımızda tapa bilərsiniz. Suallarınızı isə bu videonun şərh bölümündə və ya sosial şəbəkələrdə verə bilərsiniz.